Bəziləri bizə irad tuturlar. Deyirlər ki, bu dəlalət edir ki, Peyğəmbər bizə eşidir. Əssəlamu aleykə deyəndə sənə salam olsun, deyir Peyğəmbər bizə eşidir. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem bu təşəhüdü sahabələrə Quran oxumaq kimi öyrədirdi, deyir. Sahabələr deyir ki, bizə Quran öyrətdiyi kimi təşəhüdü də öyrədirdi. Və Peyğəmbər sallallahu aleyhi ve sellem təşəhüdü öyrədəndə onlara bilirdi ki, öləcək. Yəni, onlar Peyğəmbər sallallahu aleyhi ve sellem imam olanda sahabələri arxasında bu duanı gizlin edirdilər. Ürəklərində səlamu aleykə. Eşitmirdi Peyğəmbər sallallahu aleyhi ve sellem. Və ya bu şəhərdə olanda, o bütün şəhərdə olan insanlar o dua edəndə bu eşitmirdi işte Peyğəmbər sallallahu aleyhi ve sellem. Yəni orada şərt deyil ki, eşitsin səni. O sadəcə duadır. Dua etmək. Sən dua edirsən Peyğəmbər sallallahu aleyhi ve selleme. Aydındır? Yəni buradan o çıxmır ki, o səni eşitməlidir. Sən xəbər vermirsən ki. Nəsə istəmirsən onu. Yəni dünyada etdiyi kimi söhbət etmirsən onunla. Səlamu aleykə. Yəni dünya münasibətləri burada deyil. Bu duadır. Əssəlamu aleykə əyyuhən nəbi. Sənə salam olsun ey Peyğəmbər. Bizim Peyğəmbər sallallahu aleyhi ve sellem dua edirsən. Nəd'u lehu bis-salama min kulli afa fi hayatihi və ba'd mawtihi. Aydındır? Salamatlıq istəyir. Bu duadır qardaşlar. İhlasla.com saytı tərəfindən təqdim olundu.